Vaginizm cinsi funksiya pozğunluğu olub, qadın uşaqlıq yolunun üçdə bir qısmının, aşağı üçdə bir qısmının istəmsiz olaraq sıxılmasıdır. Vaginizm əslində cütlük üçün çox böyük və aşılmaz bir problem olmasına baxmayaraq, müalicəsi və həlli çox da çətin deyil. Burada qadın tərəfindən qərarlı olmaq, birinci, öz problemini tanımaq və bilmək və sonrasında da qorxmadan müraciət etmək, həkimə müraciət etmək. Həkimə müraciət etdiyində əsas qorxular onunla əlaqəlidir ki, müalicə və müayinə zamanı ağrı, narahatçılıq, diskomfort yaşanılacaq. Ən çox da bu müraciəti gecikdirir və ərtələməyə səbəb olur. Amma bütün pasiyentlər bilməlidir ki, siz əgər profesional və bununla məşğul olan bir mərkəzə müraciət edirsinizsə, bu problemin onsuz da kökündə yatan bu ağrı qorxusu olduğuna görə nə müayinə, nə də müalicədə ağrılı heç bir prosedur və yaxud da müdaxilə aparılmır. Sizin qərar verməyiniz, qərarlı olmağınız və bu problemi həll etmə istəyiniz artıq yolun 50%-ını aşmış olduğunuza anlamına gəlir. Çünki digər tərəfdən də psixoloji olaraq vaginizm bir ərtələmə problemidir. Yəni gecikdirmə, həm cinsi əlaqəyə girməyə gecikdirmə, həm həkimə müraciət etməkdə gecikdirmələr yaşayırıq. Digər tərəfdən baxmayaraq ki, bəzən bu problem illərcə gecikdirilir, müraciət etdikdən sonra cütlük çox tələsir. Yəni neçə seans olacaq? 3 seans, 5 seans, nə qədər tez olsa o qədər yaxşıdır. Bu individual bir prosesdir. Necə ki, digər proseslarda da öyrənmə və hansısa problemi aşma hər insan üçün individualdır. Bu problem də individualdır. Amma təbii ki, bir ortalama müddət var. Adətən orta və yüngül form vaginizmlar 3 və 5 seansa həll olunur. Amma daha ağır formalar bəzən 7-8 seansa qədər uzaya bilər. Burada əsas problem bu əzələnin tibbi olaraq pubokoksidial adlanan əzələnin sizdən istəmsiz olaraq sıxılmasıdır. Və bu refleksi aradan qaldırmaq üçün müəyyən məşqlər, müəyyən maarifləndirmələr, çünki səbəbin özü də, yəni problemin özünün də dərin səbəblərindən biri bizim maarifli olmamağımız, yəni bilgili olmamağımız, cinsi həyatın illərcə bir ağrılı, qanamalı və stresli bir dönəm və süreç olduğunu düşünməyimiz nəticə olaraq bu problema gətirir. Həm qadın maariflənməlidir o barədə ki, cinsi yol həm cinsi əlaqə üçün, həm uşaq doğuşu üçün yaradılmış bir yoldur. Bu o deməkdir ki, həm genişlənməyə, həm yumşalmaya, gevşənməyə uyğun bir orqandır. Yəni, İlk olaraq pasiyent bunu bilməlidir və sonrasında da müəyyən psixolojik və davranışsal egzersizlərlə, yəni hərəkətlərlə və məşqlərlə bu proses addım-addım aşılmaqdadır. Nə qədər çətin görünsə də bu problemin %100 müalicəsi var və sağalmamaq kimi bir sizin nəticənizin olması mümkün deyil. Əsas olaraq qərar vermək və müraciət etməkdir.